Deyin Süleymanov diyez 119. Çox uzun bir cümlədir, amma sən qətiyyən qorxudmasın, bu uzun cümlələr var, ha. Qısa cümlələr birləşməsindən yaranır. Baxanda diqqətin görəcəksən, yəni zaten izah eləyəndə də görəcəksən. Özün də zaten bugünə qədər öyrəndiyimiz Deyin Süleymanovların 4-ünü 5-ini bir araya gətirib uzun bir əndirabadi cümlə yarada bilərsən. Amma o cümlə elə bir şey ifadə eləyər ki, sən dünyanı dəyişə bilərsən. Hə, yəni kiçik cümlələrə də əsas yanaş, böyük cümlələrə də əsas yanaş. Onunla bir araya gəldiyində və yaxud ayrılıqda möhtəşəm mənalar ifadə edə, möhtəşəm mətnlər yarada və həyatlar dəyişə bilərlər. Bugünün cümləsi And at the end I can look back and see what I've read and... Başqa nə idi? And at the end I can look back and name a few books that I think anyone would enjoy. Üzüldüm. Almost anyone would enjoy. And at the end I can look back. I can look back. Saçım arxada necə görünür bilmirəm. Çünki özüm düzəltmişəm. Arxasını görə bilmirəm. And at the end I can look back and see what I've read. Yoxsa yox. And name a few books. That I think almost anyone would enjoy. Mən də sənin bir yerdə bu cümləni hələ ki öyrənirəm. İndi baxaq görə videonun sonuna qədər qəşəng öyrənə biləcəyim bu cümləni. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Öyrəndim ki, şey. Bəh. Hürri. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Niyə görə yadımda rahat qaldı? Mənasını sevirəm sadəcə. Emosional bir bağ qurdum, indi sənə dediyim metodu. Yəni, zaten hiss elə falan, mənasını dərk elə, hiss elə falan. Qəşəng yapışacaq yataşına. İndi sənə də yadına qalacaq, baxaq. But and at the end. Və sonda, at the end, sonda deməkdir, and və. Və sonda, I can look back, mən geriyə baxaq, bilərəm. And... Name a few books. To name bilsən nə deməkdir? Adını söyləmək deməkdir. Bir adını çəkmək deməkdir. Name a few books. A few bir neçə deməkdir. Sayılanlarla işlənir. Books da sayılan birisindir bu zaten. Name a few books. Bir neçə kitabın adını çəkə bilərəm. That hansı ki, I think, mən düşünürəm ki, almost demək olar ki, anyone, yəni istənilən bir insan would enjoy. Enjoy, zövq almaq deməkdir. Would enjoy, zövq alardı. Zövq alar. Would enjoy, anyone would enjoy. İstənilən bir insan zövq alar. İstənilən bir insan zövq alar. Alardı, alar, və bilə. Cümləmiz necə idi, bir də baxırıq. And at the end, I can look back and name a few books that almost, I think almost anyone would enjoy. Və sonda, mən geriyə baxıb, mənim fikrimcə, istənilən bir, demək olar ki, istənilən bir insanın zövq ala biləcəyi bir neçə kitabın adını çəkə bilərəm. İndi mən 3 dəfə də bunu səsləndirəcəm qəşəm, polunu səsləndirmiş yonsuz da. Sən də bu videonun son bölməsini bu cümləni 3 dəfə izlə. Getdik. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Babat uzun bir cümlədir, ha. Amma bu cümləni deyəndə ingiliscə danışa bildiyini hiss edirsən, düzdür? Babat bir şeydir, bəli. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Mən ucə öyrəndim. Sən də öyrənəcəksən. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. İndi gözlərini yum, gözəl gözlərini yum və bu cümləni ən sevdiyin insanı qayğı ilə, bütün ülvi hisslərlə, gözəl hisslərlə dediyini xəyal et. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Mən dedikcə də elə hiss elə geçsin yəni. Əgər oturduğum soysan, biraz geriyəsə, əzdən qoş elə, da mən təkrar demirəm o. Keçdiyim növbəti mərhələyə. İndi dilinin dodaqlarının arasında dişlə. Və bu cümləni, bu uzun cümləni bacardığın qədər yüksək sürətlə mənim aksentimi kopyalamağa çalışaraq bir 10 dəfə qəşəng təkrar et. Yaxşı? Yeti. And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Bu cümləni təkrar eləmək üçün videonun altındakı açıqlama bölməsindən də istifadə edə bilərsən. Sən baxı-baxı oxu oradan yəni. Okeydir. Məşq edirik. Dilimizi məşq edirik. Bədətən deməyin ehtiyac yoxdur. And at the end, I can look back and name a few books
that I think almost anyone would enjoy. Hmm? And at the end, I can look back and name a few books that I think almost anyone would enjoy. Oy, ergens. Zo, bugün nu, bu kadar. Ben daha çok buradaki eşyaları kırmamış, sağda sabahda sabahlaşıq. Geçen növbəti videomuz inşallah. Deyilin Müsləminov 120'de görüşəcək inşallah, 120'de. Ucu çatdıq 120'ye. Düz arada böyük bir fasilə vermişdi, bir aylıq. Zaten səbəbini əvvəlki xüsusi hazırladığım çəkdiyim bir videoda demişəm, bir də təkrar eləməyəcəm. Sənə gözəl bir gün arzulayıram sabah üçün. Allah seni aşkı versin inşallah. Səni çox istəyirəm. Gecən xeyirəm.